Elə ki, yay gəldi, adamın nəfəsi kəsilməyə başlayır. Bıcır hacır. İstilərdə köhnə avtobuslara minmək istəmirsən. Minəndə də əlində salfet olmalıdır ki, tərini silə biləsən. Çünki avtobuslarda kondisioner yoxdur. Kondisioner yoxdur, bəs ölürük tərimizə bax. Belə yaşamaq olur, belə getmək olar. İnşallah kondisioneri avtobuslar bıraxsınlar, biz də rahat gedək, rahat gələk. Kürəyimdən su tökülür, yaşlı adamım, xəstə adamım. Avtobusa minə bilmirik, düşə bilmirik, istidən ölürük. İstidir, gedib gəlmək olmur, həm basa bas. İstidən ürəyimiz sıxılır, xəstə adamlar, davlenimiz qalxır. İstəyərdik ki, kondisioner qoysun bu avtobuslara da. Hava çox istidir, kondisioner olsa yaxşı olar, köhnə avtobusların içində yoxdur. İstidir də, bir söz, biz tələb edirik ki, kondisioner olsun köhnə avtobusların içində. Köhnə avtobuslar yeniləri ilə niyə əvəzlənmir? Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən bildirildi ki, Bakıda, xüsusən də ətraf kənd və qəsəbələrdə fəaliyyət göstərən köhnə avtobuslar standartlara qətiyyən cavab vermir. Bu avtobuslar istismar müddətini başa vurduğundan yenilənməsinə ehtiyac var. Paytaxtın mobillik imkanlarının yaxşılaşdırılması üçün qurum tərəfindən bütün marşrut xəttləri təhlil edilib. Hazırlanan yeni marşrut şəbəkəsi insanların rahatlığını təmin etmək məqsədi daşıyır və ilk olaraq Hövsan, Mərdəkan, Şüvalan qəsəbələrinə fəaliyyət göstərəcək 5 yeni marşrut üzrə tətbiq nəzərdə tutulur. Rövşən Tahir, Məhəbbət Salahov.